Uzun müddət davam edən diş əti qanamaları ilə müraciət edən valideynlər də olur, xəstələr də olur. Bilirsiniz, bu əslində dərin vitamin C çatmamazlığı olan insanlarda sinqa xəstəliyi deyirlər, belə bir şey olur. Amma Azərbaycanda bu çox az hallarda olur. Çünki bizim Allaha şükür günəşimiz, meyvəmiz, hər şeyimiz var. O nöqteyi nəzərdən belə bir diş ətinin qanaması, yeməyə bağlı olması ehtimalı bizdə Azərbaycanda azdır. Ancaq bəzən olur, bəzən elə uşaqlar olur ki, onlar da oradan da yemirlər və yaxşı qidalanmırlar, yaxşı meyvə ilə, tərəvəzlə yaxşı qidalanmadıqlarına görə onlarda da vitamin çatmamazlığı, ya avitaminoz deyilir buna, elmi dildə. Avitaminoz nəticəsində damarların keçiliciliyinin pozulması və bu da diş dibindən qanamaların baş verməsinə səbəb olur. Sonra başqa səbəblər də var. Bu artıq qan xəstəliklərinə bağlı olan səbəblərdir. Qanda trombositlərin miqdarının azalması və yaxud da trombositlərin funksiyasının pozulması, hansı ki bu trombositlər qan laxtalanmada iştirak edən ən birinci formalı elementlərdir qanda. Bunların defisiti olduğu halda diş dibindən qan axmalar müşahidə olunur və eyni zamanda bədənin digər yerlərində də göyərmələr, qansızmalar və ya qansızmalara meyillilik, burun qan axmaları və s. bunlar da olur. Ona görə də bütün belə hallarda əlbəttə hematoloqa müraciət etmək çox vacibdir.